Hər vaxtınız xeyir, dəyərli izləyicilər. Nəriman metrosu yaxınlığından salamlayırıq sizi. Metroya 1-2 dəqiqəlik piyada məsafədə Metro Parkın arxa istiqamətində kifayət qədər tanınan premium binalardan biri olan Araz MTK-da 16 mərtəbəli rezidensin 10-cu mərtəbəsində 3 otaqlı, qanuni 3 otaqlı, 100 kvadrat ölçülü və olduqca da premium və keyfiyyətli təmir edilmiş bir mənzil təqdim edəcəm sizə. Mənzilə həddindən artıq çox təmir xərci çəkilib və bir daha qeyd edirəm, təmir zamanı istifadə edilən bütün brend firmalara aid premium materiallardır. 100 kvadrat ölçü olduqca ideal bölünüb mənzildə. Hal-hazırda xol hissədəyik, kifayət qədər geniş bir xol ölçüsü var. Evin uzunluq nisbəti idealdır və mənzilə daxil olduğunuz zaman kifayət qədər geniş bir mənzil hissi yaradır sizdə. Giriş qapımızı görməkdəsiz. Giriş qapısından girdikdə solda mənzilin ümumi sanuzeli yerləşir. Burada mənzilin master bedroomu, əsas yataq otağı, daxilində ayrıca olaraq sanuzellə. Onu da vurğulayayım ki, 100 kvadrat ölçülü mənzillərdə yataq otağında sanuzel görmək hələm-hələm proyektlərdə mümkün olmur. Burada mənzilin mətbəxi yerləşməkdədir. Daha sonra kifayət qədər geniş və işıqlı bir qonaq otağı var. Burada isə uşaq yataq otağı yerləşir. Xol hissədə əlavə olaraq giriş qapısından girdikdə sağ istiqamətdə belə bir gömmə qardirob mebelindən istifadə edilib. Hər xırda detal mənzildə olduqca ideallıqla düşünülüb, funksionallıq edilib, daxili işıqlandırmalarına qədər bu qardirob mebelinin qoyulub və giriş qapısı ilə üzbəüz isə belə bir dressuar bir güzgümüz var. Avangard faska ilə olduqca gözəl görüntü çıxarılıb ortaya və bura işıqlandırmalarla, gips panellərlə əla dekora edilib. Mətbəxlə davam edirəm. Mənzilin hər bir xırdalığını nəzərinizə çatdırmağa çalışacağam. Mətbəxin də en və uzunluq nisbətini görürsünüz. Olduqca geniş və rahat mətbəxi var. 100 kvadrat ölçü bu mənzildə daxili sahəsidir. Demək olar, başqa mənzillərin, başqa binaların, başqa elanların 120 kvadratları ilə müqayisə apara bilərsiniz bu mənzili. Mətbəx mebelinin genişliyini görürsünüz. Tam boy tavana qədər yığılıb. Əla tekstura və əla rəng tonlarından istifadə edilib. Mat membran panellərdən istifadə olunub. Üzəri və sinəliyi süni mərmərlə işlənib. Qaz və gizli aspiratoru quraşdırılıb, böyük ölçülü bir moykası, qabyanın yerləşiminə qədər, paltar yuvanın yerləşiminə qədər və qabyan da burada nəzərə alınıb. Penal hissə boş markalı bir mikrovalnovka qoyulub və boş markalı da bir elektrik sobası yerləşdirilib. Böyük ölçülü bir soyuducuya, 4 qapılı soyuducu üçün yerləşə biləcək bir genişlikdə soyuducu yeri saxlanılıb və yemək masasının yerləşməsi, həm bu dekor edilmiş güzgü dekor, bura işıqlandırmalar, həm buradan yerləşdirə bilərsiniz 4 nəfərlik bir mətbəx masasını, həm də pəncərə önündən rahatlıqla 4 nəfərlik bir mətbəx masası yerləşdirə bilərsiniz. Bir balkon var mənzildə, o balkona həm buradan, həm qonaq otağından daxil ola bilirsiniz. Texniki balkonda eyni zamanda kombi sistemi, kollektor sistemi, qaz sayğacı, kondisioner motorları, 4 kondisioner, 4 otağın mətbəxdə daxil olmaqla, yəni 4 otağın 4-ündə də kondisioner quraşdırılıb Aukus markalı və həqiqətən də təmirin keyfiyyətinin əyani baxış keçirdiyiniz zaman şahidi olacaqsınız. Həm usta işi olaraq, həm səliqə olaraq, həm də materialların seçimi olaraq olduqca gözəl iş çıxarılıb ortaya. Elektrik qutuları, GVST İtaliya istehsalı, qapı tutacaqlarına qədər doğanlar Türkiyə istehsalı, qapılar Belarus istehsalı, divar kağızları isə Polşa istehsalı brend firmalara aiddir. Davam edirəm qonaq otağı ilə. Xol və mətbəxdən fərqli olaraq otaqlarda əla teksturalı və kifayət qədər də bahalı parketdən istifadə olunub. Geniş bir qonaq otağı var, 3 pəncərə ilə əhatələnib və bu da bunu kifayət qədər işıqlı və geniş görünməsinə şərait yaradır. 100 kvadrat ölçü hər otaqda özünü göstərir tam olaraq. Əşya planlaması belə edilib. Burada TV stand yerləşimi məhz bu gördüyünüz divarda nəzərə alınıb və bütün otaqlarda audio sistem quraşdırılıb. Hətta sanuzellərə belə kolonkalar qoyulub və burada yığacağınız TV standin alt şkafında bu üstüntili gizlədib bütün evin audio sistemini oradan edə bilərsiniz. Bir daha qeyd edirəm, bütün otaqların tavanlarında sanuzellərdə belə audio sistem yerləşdirilib. Və əlavə olaraq yemək masasını bu hissədən və ya mərkəz hissədən və ya pəncərə önündən rahatlıqla 8 nəfərlik bir yemək masası qonaq otağı dəsti rahatlıqla yerləşdirə bilərsiniz və bu ölçü sizə
imkan yaradacaq bu mebelləri rahat yerləşdirməyə. Künc bir divan dəsti istər pəncərənin sol küncündən, istər sağ divar hissədən rahatlıqla da bir künc divan yerləşdirə bilərsiniz. Davam edirəm uşaq yataq otağı ilə. Burada istər 2 uşağın, istər hətta 3 uşağın rahat yataqlarını yerləşdirə biləcəyiniz bir ölçü var. Görürsünüz genişliyini və əladə dekor edilib bura. Tavanda yenə ikili lüstrdan, audio sistemdən TV yerləşiminə qədər hər planlamada hər xırda detal nəzərə alınıb. TV-nin yerləşimi burada nəzərə alınıb və böyük ölçülü bir yataq dəsti bu hissəyə yerləşdirə bilərsiniz və yaxud ayrı-ayrılıqda 3 ədəd fərqli yataq dəsti yerləşdirə bilərsiniz. Qardirob mebeli burada girişdən sağda nəzərə alınıb yerləşimi, işığına qədər yerləşdirilib, tok çıxışına qədər edilib. Daha sonra burada make-up yerləşimi nəzərə alınıb, elektrik qutusu və güzgü işığının tok çıxışına qədər qoyulub. Burada isə yazı masası üçün yer nəzərə alınıb, yenə elektrik qutusu yerləşdirilib. Kondisioner yerləşimi isə qapının üzərində həyata keçirilib. Əsas yataq otağına keçməzdən öncə əsas sanuzeli təqdim edeyim sizə. Mənzilin təmir keyfiyyəti və təmir səliqəsi bir daha qeyd edirəm, olduqca yüksək səviyyədədir. Əsas sanuzeli görməkdəsiz, əla teksturalı qranitlərdən istifadə edilib və ən xırda sanuzel aksesuarına qədər yerləşdirilmiş vəziyyətdədir. Qara tonlara üstünlük verilib aksesuarlarda, suşulka yerləşimi, asılqanlıqlar, geniş bir duş hissə ayrılıb, divar içi duş aksesuarları Eza brendinə aid və duşun daxilində gizli nişaya, gizli işıqlı nişaya qədər yerləşdirilib. Belə bir mərmər üzlüklü gözəl görünümlü moydadır. Əla teksturalı güzgüsü də var və unitaz yerləşimi isə bu hissədən həyata keçirilib. Divar içi bir unitaz, moydadır teksturası ilə eynidir və üzərində isə həm nişa, həm də saxlanış yeri var gördüyünüz kimi. Tavanda isə led işıqlanmadan və orstiqli panellərdən əla tekstura yaradılıb gördüyünüz kimi. Davam edək əsas yataq otağı ilə. Yenə burada da həqiqətən də planlamanı olduqca ideal həyata keçirdi ev sahibi və vitraj pəncərə ilə əhatələnib bu otaqda, bütün otaqlarda olduğu kimi. Burada AUX markalı kondisioner yataq üzərində nəzərə alınıb, böyük ölçülü bir yataq dəstinin yerləşimi burada nəzərə alınıb və tumbaların üzəri lepka tekstura ilə işlənib, bura işıqlandırmalar, tumba üzəri elektrik qutuları və Vavien sistemlə quraşdırılıb burada tumbaların üzərinə. Əlavə olaraq make-up yerləşimi burada nəzərə alınıb, böyük ölçülü bir yer saxlanılıb make-up'a. Qardirob mebelinin yerləşimi isə bu küncdən bu riger çıxıntıya qədər yenə 5 qapılı rahatlıqla bir qardirob mebeli sığdıra bilərsiniz bura. Sanuzelin qapısı açıldıqda isə heç bir maneə törətmir. Kifayət qədər arxada dərinlik qalır. 70 sm-yə qədər dərinlik qalır. 55-60 sm olur qardirobların dərinliyi. Və əsas yataq otağının sanuzelini də təqdim edeyim sizə. Burada yenə fərqli teksturalı qranitləri görürsünüz. Tam planlama burada da həyata keçirilib. Unitaz yerləşimi sağ hissədə edilib. Yenə üzəri nişa ilə bəzədilib. Və moydadır yerləşimi isə unitazla üzbəüz. Duş kabinin sol hissəsində əla görünümlü bir moydadır yerləşdirilib. Nerj duş kabin, divarçı yenə duş aksesuarları, xrom rənglərə üstünlük verilib bu sanuzeldə. Belə, mənzili demək olar ki, tam olaraq təqdim elədim sizə. Yerləşməni bir daha xatırladım. Nərimanov metrosuna piyada 1-2 dəqiqəlik maksimum məsafədə yerləşir bu mənzilimiz. Nərimanov parkının da yanına düşür. Yəni binadan çıxış zamanı birbaşa parka daxil ola bilirsiniz. Olduqca ideal yerləşməsi var. Heydər Əliyev prospektinə də yaxın məsafədir. Metro parkın arxa istiqamətinə düşür bu bina və kifayət qədər də premium binalardan biridir. 16 mərtəbəli yeni tikili rezidens binadır. 10-cu mərtəbəsindədir bu mənzil. 100 kvadrat təmiz daxili sahəsidir və start olaraq mənzilə təyin edilən qiymət 440 min manatdır. Real alıcılara endirim nəzərdə tutulur. Mənzil haqqında bizdən bu qədər. Mənzili qaçırmamanızı tövsiyə edirik. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzillərə sahib olmanız diləyilə, hörmətlə, reklamlaşın.